Əziz izləyicilər, qadın idman və klassik ayaqqabıları mağazasındayıq. Instagram adresi mybrandfashion. Kərvan Çanad Məqəsi 3-cü mərtəbə, ekskalatorun yanı 410 səhəli mağazasındayıq. Burada cürbəcür formada, müxtəlif formada. Qiymətlər necə idi? 20-35 manata qədər. 20-35 manat arası burada krasovkalar var. Türk istehsalıdır. Yəni, cürbəcür formada ayaqqabılar var burada. Müxtəlif çeşidə, müxtəlif bazmerdə. Xanım ayaqqabılardır, yəni çox bir qismi. Xanım ayaqqabılar. Biz kimi, əziz nəyizdir, bundan gözəl formada ayaqqabılar var. Hansı ayaqqabıdan xoşunuz gəlsə, yəni bu nömrəni WhatsApp-ına atıb, yəni əlaqə saxlaya bilərsiniz bunu WhatsApp-dan. Qiymətini də əldə edə bilərsiniz. Tam dəqiq qiymətini bu nömrəni WhatsApp-ına. Orada o fosfor görsənənlər var, o fosfor görsənənlər. Onlar işi, sən kameranda işıq var, işıq effektinə görə görsənir. Amma normalda, realda belə görsənir. Bir yandan yaxşı da fosfor, yəni işıq düşəndə parıldıyor. Yəni... Yox, sən kameranın işıq düşür deyə parıldır. İşıq düşməsə parıldır. Olar. Yəni fosfor yaxşı bir şeydir ayaqqabıda. Bitirində bir-birindən gözəl formada ayaqqabılar var. Həm rəngləri gözəldir, şıbca görünüşdür. Hər bir xanımın öz sövqü var. Sırf xanım ayaqqabılar var, gördüyürsün. Orada var 95 manatdan, 140 manatdan. Alıp baxacaq şimdi. Əziz izləyicilər, bax gördüyünüz kimi bu nömrənin WhatsApp-ına əlaqə saxlaya bilərsiniz. Yəni, nə təklifiniz olsa, yəni bu nömrənin WhatsApp-ına əlaqə saxlaya bilərsiniz. 410 saylı mağazadır. Ticaret Mərkəzi, Kərvan Ticaret Mərkəzi 3-cü mərtəbə. Sumqayıt şəhərində yerləşir bu Ticaret Mərkəzi. Bir-birindən gözəl formada, gözəl növdə, gözəl çeşiddə yəni xanım ayaqqabıları var. Yəni, indi hansısa bir xanımın xoş gəlsə ayaqqabıdan bu nömrənin WhatsApp-ına yəni screenshot olayıb ata bilər yəni. Yəni, şəklini çəkib ata bilər bu nömrənin WhatsApp-ına. Tam dəqiq məlumat əldə eləməkdən ötürü. 25 manat. Bu model çox baxalı modeldir. Yəni, normalda, yəni belə deyək, 100 manatdan yuxarı satılan modeldir. Sadəcə bizdə endirimdən alıq arasam, razmirləri, çox fərqli razmirlər qalıb, bütün hərqli hamısı satılıb. Özü də qiyməti də çox süper qiymətlər. İstəyən olsa maraqlana bilər. Başqa nə məlumat əldə verə bilərsən bu ayaqqabı? Bu modellər var, burada gördüyünüz, ümumiyyətlə, bu sırada bu modellər satışları sadəcə bizə aiddir. Yəni, heç bir mağazində satışları yoxdur bu modellər. Nə qədir adı? Sumqayıt şəhərində. Bəli. Modelin adı nə qədir? Perladır, Larettadır, yəni fabrik mallarıdır. Türk istəsəl? Bəli, bəli. Hamısı bizim fabrik mallarımızdır. Özümüz sifariş verir, özümüz gətirir. Gözəl görünüşdə çox gözəl rənglər var, yəni tikət səbəli rənglər. Tam fərqlidir, bəli, video görünüşləri fərqlidir. Yenə də deyirəm. Ümumiyyətlə, xanım ayaqqabılarını görsənənlər, kameranın işığı yanır deyə fosforlu görsənlər. Normalda mı görsənlər? Normalda mı elə bir fosforda görsənlər? Kameranın işığı rəqəqli verir deyə elə görsənlər. Başqa nə məlumat verirsən? Başqa nə deyirlər, hamısı fabrik mallarıdır, yəni sırf bildiyibiz hamısı fabrik mallarıdır, heç biri sex mal deyil. Yəni, içində düzdür, hamısı deyim belə əla, ideal, yəni çox keyfiyyətli mallar var fərqində, yəni uzun müddət, uzun illər geyinə biləz. Olanın toyluq mallardır, toyluq qablıqlardır, razmirləri və modelləri, çeşidləri çox da rəngləri var. Müzik
təzə gəlib olmaz. Mən də bulardım, bax, təzə gəlib bazını, mən hər bir təmizlə saxlayırlar, o ayaqqabıları saxlayırlar, xanımlar. Xanımlar o ayaqqabılarınızı tərtəmiz saxlayır, ağları. Baxırlar da, əlbəttə, adi bir dənə bir şey, paltar ya maşına da ayaqqabı tərtəmiz.